Azərbaycanda meşələrin giriş-çıxışlarında kameralar quraşdırılacaq. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Firdovsi Əliyev belə deyib. Nazir müavini bildirib ki, meşələrə kameraların quraşdırılmasına növbəti günlərdə başlanılacaq. İnsanlar bilsinlər ki, o ərazilərə kameralar quraşdırmaqla, yəni bir az da nəzarəti gücləndirmək. Bildiyiniz kimi, mən əvvəlki söhbətlərimizə demişdi, biz yaşıllığı az olan ölkələrdən sayılırıq. Buna görə hamılıqla maraqlıyıq ki, bu yaşıllığın mühafizəsində bizim deyirik, 2500 hektara yaxın hər il yeni meşəliklər, yəni meşə fondu torpaqlarında ağaclar əkilir. Amma biz bu meşələri əkməklə heç də mövcud meşələrimizin daha sürətlə qabağa aparmasına böyük irəliləyişə nail ola bilmərik. Amma mütləq və mütləqdir ki, biz meşələrimizin bərpası istiqamətində işlərimizi gücləndirək, yəni onların mühafizəsini. Meşəni biz mühafizə etmiş olsaq, meşə özünü bərpa edəcək.